Salam, hər vaxtınız xeyir olsun. Mən Xəyalə Quliyeva və bugün sertifikasiyadan müsahibəyə hazırlaşan müəllimlərin özünü təqdim etmələri ilə bağlı hansı nüanslara və hansı detallara diqqətli olmalıdırlar? Bu mövzu ilə bağlı bu videonu çəkmək qərarına gəldim. Bundan əlavə müəllimlərimizin çox sayılı müraciətlərinə və rəylərinə əsasən, Xəyalə müəllimə, siz özünüzü təqdim etmiş olsaydınız necə təqdim edərdiniz? Bu müraciətlərə cavab olaraq da bu videonu çəkmək qərarına gəldim. Bu həm imkan verər ki, siz məni daha yaxından tanıyasınız və eləcə də çıxışımda sizə müəyyən istiqamətlər verə biləcək deyə düşünürəm. Hər bir müəllim özünü təqdim edən zaman mütləq diqqət etməlidir ki, bu şəxsi məlumatlardır və bu şəxsi məlumatlar sizin illərlə göstərdiyiniz fəaliyyətin göstəricisidir. Ona görə də əziz müəllimlər, uğurlarınızı, eləcə də çiyinlərinizin arxasında olan illərin maraqlı işlərini çox maraqlı təqdim edin ki, qarşı tərəf bundan diqqətini cəlb eləsin və onların bir fikir formalaşsın sizin haqqınızda ki, qarşımda əyləşən müəllim illərlədir hansı fəaliyyətlə məşğul olub. O zaman başlayaq. Və videonun sonunda, eləcə də rəylər hissəsində mənim özümə də çox maraqlı olar sizin mənə verəcəyiniz qiymət və fərz eləyək ki, mən sizə müsahibə verirəm, siz müsahibə komissiyasısınız və Xəyalə müəlliməni necə qiymətləndirərsiniz? Həmişə mən qiymətləndirməyəcəm ki, bir dəfə də əksi olsun. Belə, mən Quliyeva Xəyalə, Sumqayıt Tofiq İsmayılov adına, Sumqayıt şəhər Tofiq İsmayılov adına 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimiyəm. Sumqayıt Dövlət Universitetinin filologiya fakültəsini bitirmişəm. Adını çəkdiyim təhsil müəssisəsində artıq 19 ildir ki, fəaliyyət göstərirəm. Fəaliyyət göstərdiyim illərdə, müxtəlif illərdə müxtəlif uğurlarım olubdur və 2014-2015-ci ildə Prezidentin fərmanı ilə ilin ən yaxşı müəllimi müsabiqəsinin qalibi olmuşam. Həmkarlar İttifaqı tərəfindən ilin peşəkar gənci fəxri fərmanı və döş nişanı ilə təltif olunmuşam. Elm və Təhsil Nazirliyinin həyata keçirdiyi elektron təhsil müsabiqəsinin 3 dəfə qalibi olmuşam. İnnovativ müəllim müsabiqəsinin qalibiyəm. Fənn aylıqları çərçivəsində Sumqayıt şəhəri üzrə dərsim nümunəvi dərs seçilib və bu dərs Sumqayıt Azərbaycan dili və ədəbiyyat müəllimləri arasında təqdim olunub və müzakirə olunubdur. Bu da mənim üçün çox böyük bir imtahan idi, çünki illərin müəllimlərinin qarşısında nümunəvi dərs adı ilə verilən dərsin təqdimatı və müəllimlərin buna münasibəti mənim gələcək inkişafıma və özümə çox maraqlı idi. Və xatırladım ki, bu müsabiqədə də qalib qismində ayrılmışam. Vurğulaya bilərəm ki, 2009-cu ildən İlm və Təhsil Nazirliyinin həyata keçirdiyi təlimlərdə müxtəlif təlimlərdə, istər elektron təhsil resurslarının hazırlanması, kurikulumun tətbiqi, milli təhsil bazasının hazırlanması və həmkara dəstək və bir çox qismdə təlimlərin təlimçisi olmuşam. Keçən ildən Azərbaycan Respublikası Təhsil İnstitutunun həyata keçirdiyi müasir metodist layihəsində fəaliyyətə başlayan 45 metodistdən biriyəm və hal-hazırda öz məktəbimizdə ibtidai sinif müəllimlərinə metodist kimi xidmət göstərirəm. Layihə çox uğurlu olduğuna görə artıq bu ildə onun davamı daha geniş və daha planlaşdırılmış formada həyata keçiriləcək və yaxın zamanlarda ümid edirəm ki, bundan bağlı daha geniş məlumat ictimaiyyətə açıqlananda uğurlarımızı da sizinlə bölüşə biləcəm. Və mənim üçün keçən ilin ən böyük uğurlarından biri də 18 ildən sonra təhsil sahəsində tələbə kimi yenidən dərslərə tələbə kimi başlamaq oldu. Belə ki, ADU Universitetinin təlimin və tədrisin təşkili metodikası fakültəsində bu ixtisas üzrə magistratura təhsili alıram. Artıq ikinci kurs tələbəsiyəm. Gələcək hədəflərimdən biri də
PhD müdafiə etməkdir. Mənə görə elm davamlı bir prosesdir. Fasilə ola bilər, amma davamlı bir proses olmalıdır. Çünki mən özüm də öyrənməyi və eyni zamanda öyrəndiklərimi öyrətməyi çox sevirəm. Bu şəxsi inkişafımla bağlı olan hissələrdə mən təbii ki, şagirdlərimi də unutmamışam. Şagirdlərimin dünya görüşü, onların sosiallaşması və sosial bacarıqları üçün təbii ki, dərsdən əlavə saatlarda müxtəlif layihələrə biz qoşulmuşuq. Bəzi layihələrin özüm elə müəllifi olmuşam. Məsələn, sizə Zəfər məktubu var layihəmiz. Ümumiyyətlə, Azərbaycanda böyük ajataja səbəb oldu. Çünki Zəfər günü nin bir illiyinə, birinci illiyinə həsr olunmuş Zəfər ilimizdə biz qazilərimizə məktub yazmışdıq. Bu isə çox böyük marağa səbəb olmuşdu. Hətta Təhsil TV və Dövlət Televiziya kanalı da bizim bu layihəmizi işıqlandırmışdı. Bundan başqa Zəfər gülləri, Qarabağın səsi, Şuşa nəfəsi və Zəfər günü ilə bağlı keçən il flash moba imza atmışıq. Bu nə verir? Təbii ki, şagirdlərimə vətənpərvər ruhda böyüməyinə imkan verir. Eyni zamanda uşaqlarda dünya görüşü, onların bir sinif çərçivəsindən kənarda, məktəbdən kənarda nə baş verdiyini real olaraq onlara yaşadaraq öyrənməyə imkan verir. Mənə görə müəllimlik bir peşə yox, missiyadır və müəllim öz sahəsini mükəmməl bilməlidir, bəli, uşaqlara biliklər ötürməlidir, bəli, amma eyni zamanda müəllim unutmamalıdır ki, o müstəqil həyata, müstəqil şəxsiyyət yetişdirib və onda o formalaşmalı olacaq bacarıqları da öyrədəcək bir peşədir. Və gələcək fəaliyyətimdə də mən növbəti illərdə də şagirdlərimlə yeni-yeni planlarımız var, hədəflərimiz var. Artıq onlara necə çatacağıq bu barədə gələcək göstərəcək. Amma indiyə qədər imza atdığımız işlərdən həmişə uğurla ayrılmışıq. Mənə görə mən şagirdlərimdə rol model formasındayım. Çünki onlar məni özlərinə bir şəxsi nümunə kimi götürürlər ki, müəllimləri heç zaman dayanmır, hər zaman dinamik, öyrənməyə açıq və öyrətməyə açıq bir şəxsdir. Gələcəkdə vurguladığım kimi bir çox hədəflərim var, amma hal-hazırda göstərdiyim fəaliyyət çərçivəsində onu da vurgulaya bilərəm ki, mənə görə müəllim olmaq və bu peşəyə gəlmək hər adamın işi ola bilər, amma bunu hər adam bacara bilməz. Hər birinizə uğurlar arzu edirəm, eləcə də özümə və düşünürəm ki, nə qədər çox müəllimlərimiz özlərində işləyib, şagirdlərin formalaşmasına birbaşa təsir etsələr, cəmiyyətdə bir o qədər çox inkişaf gedər. Bu qədər əzlərim, bu mənim təqdim etməm idi. Ekspront alındı, nə dərəcədə alındı, yaxud alınmadı, bunu vurgulaya bilərsiniz və deyə bilərsiniz ki, xəyali məlumə, sizin uğurlarınız var və siz bu haqda danışdınız. Əslində, mən çox az qismini danışdım. Məsəl üçün, mən müxtəlif kurslarda, beynəlxalq kurslarda və yaxud və s. çox iştirakım olubdu, amma onun içərisindən ən mənə yadda qalan və müəllimlik fəaliyyətimdə daha çox qabara biləcək məni sevindirənlərə müraciət elədim. Sizin də uğurlarınız varsa, kiçik olsun, böyük olsun, fərq etməz. Bunu bir qeyd kimi özünüz üçün yazın, onun ətrafında geniş informasiya hazırlayın. Və yəni, qarşı tərəfə maraqlıdır ki, müəllim bu illər ərzində nə edib, və necə edib, deyə bilərsiniz, müəllim, ola bilər ki, fəaliyyətim az olub, unutmayın, sizin ən böyük uğurunuz sizin sinifdə sizi sevən şagirdlərinizdir. Bu da sizə bir istiqamət versin ki, təqdimatınızı bu yöndə də apara bilərsiniz. Təşəkkür edirəm məni dinlədiyinizə görə, rəylərinizi gözləyirəm və mənə maraqlıdır ki, mənə neçə bal verərsiniz bu təqdimata görə? Bilirsiniz, tənqidə açığam, zəhmət olmasa, mənfi və müsbət aspektdən də çəkinməyin, reaksiya verməyi. Hər halda tənqid olan yerdə mütləq ki, inkişaf da olur. Hər birinizə uğurlar arzulayıram və əmin olun, siz
artıq müsahibədən uğurla keçmisiniz. Bu haqda çox düşünüb özünüzü yormayın. Uğurlar.